Biyasuva rayonunda ağır yol qəzası baş veribdi. Hadisənin səbəbləri və təfərrüatı barədə ətraflı sıradakı sujetdən izləyək. Hadisə bugün səhər saatlarında köhnə Ələdastar avtomobil yolunun rayonun Xırmandalı kəndindən keçən hissəsində qeydə alınıb. Belə ki, Bakı istiqamətində hərəkət edən ve içərisində magistral qaz kəmərinin çəkilişində iştirak edən işçilərin olduğu minik avtomobili ve mikroavtobus toqquşub. Qaza nəticəsində minik avtomobilin sürücüsü 53 yaşlı Sumqayıt şəhər sakini Şahin Mühibbuoğlu Fətullayev ve sərnişini 61 yaşlı Bakı şəhər sakini Bəymirzə Yahyıoğlu Mərdanov hadisə yerində ölüb. 10 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Biləsuvar rayonunun mərkəzi xəstəxanasına çatdırılıb. Xəstələrin vəziyyətləri orta ağır qiymətləndirilir. Onlara hamısının zəruri tibbi xidmətlər göstərilərək ambulator müalicəyə yazılmışdır. Hadisəyə səbəb kimi minik avtomobilinin qəfil dönməsi bildirilir. Faktla bağlı araşdırma aparılır. Yaqub Mehdioğlu, Ələkbər Salih, Space, Biləsuvar.